Mən bir qadınam ilk öncədən. Azərbaycanlıyam. Professiya ilə barədə danışsaq, mən özümü kurator hesab eləyirəm sözün birinci mənasında. O söz Azərbaycanın mədəniyyətində təzə bir şeydir. Amma mən ümid edirəm ki, daha çox adam kuratorluq professiyasına cəlb olunub, bu ərazidə işlər görə biləcək. Dünyada bizim incəsənət hansı etapı yaşayır? Yəni, ən yaxın qonşumuz Gürcüstanı misal götürürəm. Filmlərdən başlasaq, Gürcü filmləri hal-hazırda Mandarini, Naringi. Biz burada nar festival eləyirik, alma festival eləyirik. Onlar Mandarin filmi ilə bütün dünyanı dağıdırlar. Yəni, bütün incəsənət növlərində hal-hazırda düşünürəm ki, bizdən öndədirlər. Bəlkə bilmədiyim məqamlar var, onu siz mənə üçün aydınladınız. Bilirsiniz, bu əslində çox maraqlı bir sualdır. Çünki məncə burada bir neçə məqam işlədi. Əgər biz özümüzü Gürcüstanla müqayisə eləsək. Birincisi, Gürcüstan xristian ölkədir. Və onların dadı və incəsənətdə onların sözü qərbə daha yaxındır. Elə bil ki, onların tarixi, dini, mədəniyyəti tərəfindən məncə onlar qərbə bizdən daha yaxındılar. Biz daha çox Middle East, Yaxın Şərq və Şərq ölkəsi, nəinki qərb. Ona görə bizim baxışlarımız, dünya baxışlarımız, dadlarımız, onlar daha çox şərqə yönəlib, bəli. Bu bir məsələdir. İkincisi, məncə bilmirəm, bu suallara bəlkə çətindir yanaşmaq, amma siyasətin də çox böyük əhəmiyyəti var. Yəni ki, Gürcüstanı dünyada çox sevirlər, hamı deyir ki, əla ölkədir, onlar heç kimə belə mübarizə göstərmirlər, elə bil ki, balaca ölkədir, özlərinə görə yaşayırlar, sakitçilikdir. Ona görə onları heç kim, onlardan bizdə olduğu kimi Qarabağ məsələsi yoxdur. Onlara belə yanaşma daha müsbət və, как сказать, прямолинейно, да, к ним отношение, прямое. Ona görə onların da belə beynəlxalq festivallarda onlara müqavimət heç kim çox da göstərmir. Amma o demək deyil ki, onlar özlərinə görə də çox əla filmlər çəkirlər. Mən də razıyam, mənim də çox xoşuma gəlir. Məncə bizə bu daha şərqi, daha bəlkə yaxın şərq mentaliteti biraz bizə uyğun deyil, biraz bizə maneçilik törədir ki, biz daha belə... Yəni, artıq səhnə arxası məqamlar da var. Yəni, tək incəsənətdə biz gördüyümüz incəsənətdə bağlanmır, bitmir. Yəni, bunun səhnə arxası məqamları var. Din, yəni saydığımız kimi bəzi məqamlar. Zaten incəsənətin mənim üçün ən gözəl cəhəti ondan ibarətdir ki, o özündə bütün bu çox çətin və kompleks məqamları birləşdirir və necə ki, onun elə bil ki, güzgüsü, aynası olur. Aynası kimi bizə göstərilir. Əslində, biraz əgər dərinə baxsaq, bütün filmlər, bütün incəsənət sənətləri, bütün poeziya arxasında bütün bu sosial, siyasi, iqtisadi, antropoloji cəhətlər hamısı yer alır və özünü büruzə verir, elə bir ki. Deməli, haradasa belə çıxır ki, biz o səviyyəyə çıxmaq üçün daha 2 qat əziyyət çəkməliyik ki, bizi sevsinlər, ki, bizi görsünlər. Okey, yəni dinlə bağlıysa, mən buna razıyam. Məncə bu düzdür, 100%. Bir də əgər Gürcüstandan biz özümüzü müqayisə eləməsək, Gürcüstanı qoyaq qırağa. Əslində, bizim ən böyük problemlərimizdən biri də odur ki, частные şəxslər, не государственные, xüsusi şəxslər, kimdə pul varsa, yəni ki, dövlətli şəxslər, incəsənətə o qədər də dəstək göstərmirlər. Mən deyərdim, heç dəstək göstərmirlər. Bizdə o kultura yoxdur. Yəni ki, o tradisiya yoxdur. Dillər bu, o ənənə bizdə yoxdur. O da pisdir. Çünki əgər dəstək olmasa, vəsait olmur, vəsait olmasa da daha böyük büdcəli şeylər... İncəsənət artıq... Məsələ ancaq büdcədə deyil, yəni ki, ancaq elə bir ki, production büdcəsi deyil. O tədrisdir, o gedib praktika keçməkdir xaricdə, o festivallara getməkdir, gəlməkdir, baxmaqdır, görməkdir.
o böyük bir əhəmiyyət daşır. Belə kolleksioner mentaliteti bizdə çox azdır və mən bir çox il işləmişəm bunun üstündə, bunu gəlişdirmək üçün və bu çox yavaş bir prosesdir. Əgər biz özümüzü daha şərqi ölkələrə müqayisə eləyək, İrandır, Yaxın Şərq, Ərəb ölkələri, onların əksəriyyətində bu kolleksionerlik tradisiyaları çoxdur. Həm də ki, keçən 20 il ərzində çox böyük inkişaf görüb. Və nə qədər ki, bu sahə inkişaf eləyir, o qədər də onların incəsənəti hər yerdə görülür, dünyanın hər yerində bilinir, muzeylərdə sərgilər keçirilir. Çünki incəsənət aləmində patronage, patronaj sözü çox böyük bir yer tutur. Çox əhəmiyyətli bir şeydir. Okey, o zaman onda belə bir sual meydana çıxır ki, bütün bu problemlərə baxmayaraq Azərbaycan incəsənətini 5 ildən sonra harada görürsünüz? Bilirsiniz, mənə bu sualı çox verirlər. 5 il əvvəl də veriblər. 5 il ərzində hər ildə nəsə bu sual çıxır. Amma bu, mən məsələn, hansı prizmadan verirəm deyim, bütün bu problemləri saydıq. Bu problemlər hardasa 5 il ərzində sizcə işıq yeri var ki, bu problemlər həllini tapacaq. Yəni, çünki əgər bir millətin mi deyim, bizim kökümüzdə, adətimizdə, ənənəmizdə dediyiniz kimi kolleksionerlər yoxdur, incəsənətə pul ayırmağı sevmirlər. Yəni, bunlar 5 ilə tərbiyələnəcəklər. Bilirsiniz, 5 ilə bilmirəm, inşallah 20 ilə olar. 20 il, Amma okey. gərək mən bilirsiniz, məndə mənim ən çox optimistliyim hardan əmələ gəlir? Təzə Nəsil. Təzə nəsil, yeni nəsildən. Çünki yeni nəsil tamamilə başqa cür böyüyür. Onların dünya görüşü tamamilə başqadır. Və əgər bu təzə texnologiyalar, maşallah, internetlə yaxşı şeydir, pis şeydir, özümüz fikirləşə bilərik özümüz üçün. Amma dünya görüşünü genişləndirmək üçün çox əla bir tool, əla bir vəsaitdir, instrumentdir. Okey, vəsait də deyil, instrument də deyil. Bilirsiniz, ona görə məncə bu gələcək nəsil nə vaxt ki yaşa başa gələndə onlar qazanmaya başlayacaq. Bəli. Amma söhbət puldan getmir. Yəni ki, o sərgilərə getmək, sənətkarlarla oturub durmaq, bu söhbətləri eləmək, bu barədə fikirləşmək, eşitmək, görmək, dadın gəlişdirilməsi, nə yaxşıdır, nə biraz o qədər yox. Məncə, bizim gələcək nəsildə çox böyük bir potensial var və bu potensialı biz də həm yarata gəlişdiririk, həm də bizdən başqa yerlərdədir. Yəni ki, indi və nəinki 5 il bundan qabaq, indi mən görürəm ki, çoxlu təzə platformalar, təzə kollektivlər yaranır. Gənc uşaqlar incəsənətə və elə bil ki, kreativliyə meyillidirlər. Kimisə musiqi çalır, kimisə teatr qoyur, kimisə independent sinema çəkir. Ona görə məncə bu çox pozitiv bir təzə cərəyandır. O zaman yaratın missiyalarından biri elə budur. Məncə bu bizim ən vacib missiyamızdır. Yəni, o zaman mən sizinlə razılaşıram ki, bütün bunlar elə 20 ildən sonra məncə həyata keçə bilər. 5 il çox azdır. İnşallah, amma əslində 20 ildə o qədər çox deyil. Bir də görürsən, vaxt keçir. Məsələn, fikir verirəm ki, yarat daha çox vizual sənətlərə üstünlük verir. İncəsənətin başqa qolları üzrə nəsə bir şey düşünürsünüz? Bilirsiniz, biz həmişə özümüzü multidisiplinar bir orqanizasiya hesab edirik. Amma əlbəttə ki, bizim ən əsas məqsədimiz, ən əsas fokusumuz hələ vizual sənətdədir. Niyə görə? Çünki məncə musiqi aləmi çox spesifik bir aləmdir. Orada sən gərək professional ol. Mən vəbşə inanıram ki, sən hər işində, gördüyün hər işdə professionalizmi mən çox qiymətləndirirəm. Ona görə məncə adam gərək professional olsun öz işində və əgər sən lap hər şeyi eləməyə cəhd göstərsən, bu o qədər də yaxşı alınmaya da bilər. Ona görə biz vizual sənətə ən böyük dəstək veririk. Çünki bu bizdə elə bil ki, o qədər də yox idi. Yarat bu işi görür. Amma ondan başqa, bilmirəm, bildiyiniz kimi bizdə film klub da var. Yəni ki, biz filmləri də göstəririk. Həmişə bizdə open mic, freestyle night da var, harada ki, biz musiqiçilərə səhnə veririk. Literatur, ədəbiyyat gecələri də keçiririk, poeziya gecələri də keçiririk. Biz çalışırıq ki, hər kəslə işləyək və bütün bu kreativ
kreativ gəncliyi İnkişaf burada elətdirək. bəli, İnkişaf indi dediyim elətdirək. inkişaf etdirək. Həm də ki, məncə indi vizual sənət o qədər özünə görə interdisiplinar olub ki, artıq onu çox bir tərəfli görməyə düzgün deyil. Hərəsində öz musiqisi, instalyasiyalar, video art, art filmlər, yəni ki, məqamlar çoxdur və bildiyiniz kimi bizim hər sərgimiz, hər sənətçi, işlədiyimiz hər sənətçi tamamilə başqa növ bir vizual sənət göstərir, hansında ki, bütün bunlar bir araya gəlirlər. Kinodan danışdıq. Son illərdə hansı Azərbaycan rejissorlarını bəyənirsiniz və onların hansı filmlərinə baxmısınız? Ən çox bəyəndiyim film desəm, amma indi bilirsiniz, mənim yaddaşım filmlərin... Siz oradan bir-iki kadr desəz, mən o filmi... İmamın o İnək filmi çox xoşuma gəldi. Bəli. Bədii sənədli filmi idi. Bədii sənədli filmi, məncə o çox əla bir film idi. Sonra mənim çox Elmarın, mən onların hamısının familiyalarını... Elmarın Tabuçunun Yelləncəyi. Tabuçunun Yelləncəyi çox gözəl bir film idi. Həm də məncə bu təzə populyar filmlər də çox xoşuma gəldi. O təzə çıxan Rüfət Həsənovun... Yoxdur belə söhbət. Yoxdur belə söhbət. Məncə çox belə populyarlıq üçün çox əla bir şeydir. Çünki qalanları biraz art house kimi. Hardasa razıyam, art house kimi idi. Okey, yəni Tabuçunun Yelləncəyində var idi müəyyən bir fikir. Razıyam. Amma baxın, əslində mən daha çox belə kinolara meyliyəm, amma belə daha çox azad kino. Bəli, amma daha populyar filmlərdən bəhs etsək, məncə var yox, çox yaxşı. Var yox, yoxdur belə söhbət. Hələ sizin də adınız ona yaxındır ona görə. Razıyam, yaxşı film idi. Məncə, məsələn, indi vaxtı gəldi. İlk ağlınıza gələn uşaqlıq xatirəniz hansıdır? Ən belə bright. Biz Şamaxının balaca kəndində, onun Dirjinovka adlı bir dənə kənd var. Bəlkə kənd çox belə özü, çünki bir dənə belə yol idi. Yolda nə asfalt, nə heç nə. Və orada belə biz yayı orada keçirirdi və mən və mənim xala oğlu, əmi oğlu, bütün mənim elə bil ki, bacı qardaşlarımla orada böyümüşük və biz də həmişə böyüklərdən qaçıb dağa paxod gedirdik. Və o paxodlardan necə ki, biz yolumuzu itirirdik, sonra kənd uşaqları bizi bütün şeylərdən çıxarırdılar, kömək edirdilər ki, biz dağa qalxaq, yıxılmayaq, nə bilim, çayı keçmək. Məncə bu təbiətdə, uşaqlıqda, bacı qardaşlarına keçən zamanlar, belə palçığın içində mənim ən... Və hər axşam saat 6-da otururduq, baxırdıq inəklər necə keçir, öz evlərinə gedirlər. Mənə bu uşaqlığı fikirləşəndə həmən o şəkillər gəlir ağlıma. Aydınlaşır. Yəni, çox bir məşhur ailənin üzvüsüz. Yəni, bir çox məşhurlar Qarayev təxəllüsünü daşıyır. Daha çox, amma səmimi çox. Daha çox hansı ilə fəxr edirsiniz? Əslində, ən çox mən fəxr edim adam. Mən təəssüflər olsun ki, mən heç bir babamla rastlaşmamışam. Yəni, qan babam. Məndə baba var, amma əmi kimidir. Birlikdə böyümüşük, Allah can sağlığı versin. Amma tanımadığımlardan ən çox fəxr etmək çox düzgün söz deyil, amma ən çox mən onu istərdim ki, görüm. O əslində Qarayev deyil, o Kazımovdur, Tofiq Kazımovdur, mənim anamın atasıdır. O 60-cı, 70-ci illərdə avangard teatrın Azərbaycanda elə bil ki, birinci rejissörüdür. O Azdramanın. Və o həmişə onda çox belə Sovet rejiminə qarşı çox böyük və o incəsənət, prescribed art, ona qarşı çox böyük onda protest var idi və həmişə belə avangard növlü tamaşalar salmağa çalışırdı. Amma demək olar ki, yəni fəxr edirsiniz o ilə. Bəli, fəxr edirəm və mən çox istərdim ki, onunla söhbət eləyim, gedim o tamaşalara, bürüzə baxım, yəni ki, yenidən qoyulmuş yox, həmən o vaxt postanovkalarla. O zaman bugünkü tamaşaların səviyyəsi sizi qane eləyir. Bir, Tofiq Kazımovun nəvəsi kimi. Yox, deyə bilərəm ki, yox. Amma baxır, məncə indi gənclər başlayıblar eksperimental şey qoymağa. Hər şey gənclərin çiynindədir.
Yəni bu Təzə bir üzdən şey belədir. Amma çünki məncə biz 80-ci, 90-cı illərdə vəziyyət çox da yəni ki, Heç asan yaxşı olmur. deyildi, Yaxşı bəli, deyildi. Ona razıyam. görə bizdə belə elə bil ki, böyük bir uçurum yarandı. uçurum var. Hə. Ondan qabaq əla idi və mən na samом деле mən həsrətəm o vaxtlara. Çünki bizdə bütün bu avangard çox ancaq yəni ki, Tofiq Kazımov bunu səhnədə qoyurdu. Amma səhnə mənə çox cəlb eləyir. Çünki məncə o dediyim kimi çox interdisiplinardır. Bunun musiqisi, kostyumları, səhnə, öz aktyorların elə bil ki, oyunu, həm də ki ədəbiyyatı, yəni ki, sözlər çox əhəmiyyətli şey. Razıyam. Ona görə bütün bu sənət növlərini birləşdirir. Ona görə maraqlıdır. Əslində bütün biz sənətkarlar 60-cı illərin sənətkarları hələ də məncə biz daha çox onların kölgəsində qalmışıq. Bəli. Razıyam. Və çünki niyə görə? Çünki bu uçurumdan sonra gərək hələ də özümüzə gələ biraz bilməyik. əmələ gələk. Razıyam. Bir müddət vaxt keçməlidir ki, yaralar sağalsın, sonradan vaxtımız incəsənətə ayrılsın. Məncə, yəni düzgün fikirdir ki, hər şey gənclərin çiynindədir. Amma gənclərə də gərək inkişaf etməyə imkan yaradılsın. Bəli, yeri gəlmişkən bizdə əslində siz interdisiplinarı danışırdıq, teatrda danışdıq. Bizdə noyabr ayında ikinci ildir ki, Yarat MAB festivalı keçiriləcək. O əsasən teatr festivalıdır və biz çalışırıq ki, biz dünyanın hər yerindən başqa meyilli teatrlar, fərqli teatrlar gətirək. Burada həm kukla teatrları, böyüklər üçün kukla teatrları, contemporary dance, eksperimental dram, bütün bu teatrları gətirək ki, belə festival kimi keçsin. Mən biz çalışırıq ki, çox adam getsin, onu görsün ki, heç olmasa belə öyrənməyə də belə olur. Bu artıq ikinci festivaldır. Bəli, birinci festivalda gələn insanların, o müxtəlif mədəniyyətə, müxtəlif teatrlara gələn insanların sayı sizi qane elədi? Birincidə biraz yavaş-yavaş idi, amma ancaq birinci dəfə idi. Aha, ilk idi. İkinci dəfə bizdə artıq biletlər satışa çıxıb, yaxşı qiymətdə də biz çox aşağı qiymətdə satırıq onları. Yəni ki, xaricə getsəz, heç bir vaxt bu qiymətə baxa bilməzsiniz. Amma yəni ki, bu elə bir ki, subsidiyadır ki, gedin baxın yəni. Anladım. Ona görə satışdadılar, satılır da yaxşı. Biz fikirləşirik ki, əgər çox adam getsə, nə qədər çox adam baxsa yaxşı olur. Kino sahəsi üzrə belə bir şans yaransa ki, siz ömrünüzün sonuna qədər yalnız bir janra baxa bilərsiniz. Belə bir seçim qoyulur qarşınıza. O janr hansı janr ola bilər? Mənim üçün Aha. drama. Drama. Amma yaxşı drama, Scorsese kimi belə. Məsələn, Scorsese hansı filmini sevirsiniz? Остров проклятых, Leonardo DiCaprio. Məncə ən zəif filmidir. Hə? Mənim çox xoşuma gəlmişdi. Məncə ən zəif filmidir, çünki ondan öncə çəkdiyi filmlər... Hansı? Yəni, demək olar ki, orada biraz bitib. Yəni, filmi film eləyən daha çox, ümumiyyətlə biz öyrəşmişik ki, filmi film eləyən Scorsese olur. Amma yeganə film idi ki, filmi film eləyən DiCaprio oldu. Mən просто DiCaprio'dan xoşum gəlir mənki ona görə. Okey. O zaman başa düşdüm. DiCaprio'nun ən sevdiyim filmi Dnevnik basketbolista. Belə bir film var. İlk filmlərindən biridir. O da möhtəşəm dramadır. Mənimki isə o da möhtəşəm drama. Hansız ki, anası çox kökdür, evdən çıxa bilmir. O da balaca uşaqdır. Bildim, balaca. O da ilk filmlərindən biridir. G-lə başlayır. O da ilk filmlərindən biridir. Something. It's not Great Gatsby, completely different. Nəsə belə bir şeydir. But something similar. Gilbert, The Life of... Что Глоша Gilberta Grape. Gilberta Grape. Вот, правильно. Da, razıyam. O da ilk filmlərindən biridir. Amma yəni mənə sırf yəni hardasa toxundu ki, film edən DiCaprio oldu, Scorsese yox. Bəlkə mənim meyliyim oradadır. O yüzden, mən Scorsese'ni sevirəm, siz DiCaprio'nu. Okey, razıyam. Məsələn, bir çox insanlar deyirlər ki, belə bir fəlsəfi fikir var ki, insan həyatda hər şeyin dadına baxmalıdır. Elə bir şey varmı ki, onun dadına baxmaq olmaz deyə düşünür Suad Qarayeva? Biraz açıq söhbət oldu. Girayin. Girayinin dadına baxmaq olmaz düşünürsünüz. Ondan başqa hər şeyin dadına baxmaq olar. olar. Okey. Bildiyim qədər siz kibernetikadan, Bəli. kibernetika, sonra ekonomika və sonra incəsənət. Əslində mən fikirləşirəm ki, texniki elmlər incəsənətdə çox yaxşı
Adaptasiya olar. adaptasiya oluna bilər. Çünki bilmirəm, injenerlər, arxitektorlar ola bilirlər, sonra çox yaxşı sənətkar, amma mən əlbəttə ki, o yolu keçmədim. Mən o qədər də işlətmirəm. Demək olar ki, kibernetika kompüterlər mənim üçün çox belə zaqadişli şeydilər. Amma ilk öncə bilirsiniz, bizim ailədə də hər yerdə olduğu kimi belə daha mədəniyyətə meyilli ailə olmasına baxmayaraq, həmişə elə şey var idi ki, sən gərək elə özünə professiya seçəsən ki, həmişə belə independent, özünə görə adam olasan, pulu qazanasan, heç kimdən heç nə istəməyəsən və həyatda da Biraz o familiyada Qarayeva. gərək yəni öz iki ayağında dayanasan. Özün dayana biləsən. Dayana biləsən və əlbəttə ki, iqtisadiyyat, mən balaca olanda mən riyaziyyat çox yaxşı əlimdən gəlirdi məktəbdə. Ona görə elə fikirləşdik ki, ekonomika yaxşı şeydir. Kibernetika, ekonomika. Belə ekonomika, da ekonometrika deyə bir şey, o da elə kibernetika yaxın bir şeydir. Analiz, в общем, modelирование ekonomika. Və amma sonra mən daha çox baxdım ki, mən meyliyəm iqtisadiyyatın daha sosial məqamlarına, inkişaf, gəlişmə, belə development economics deyilən bir şey var. Və iqtisadi inkişaf. Və bilirsiniz, orada majorda, universitetdə mən daha çox onu sevirdim. Və sonra magistraturadan eləyəndə də mən girdim o fakültəyə, amma mən birləşmək istəyirdim ki, orada belə PPE deyilən bir şey var. İngiltərədə çox yaxşı bir kurs sayılır. Fəlsəfə, siyasət, iqtisadiyyat. Okey. Tri v одном. Və ona görə də mən getdim onu oxudum. Və artıq o zaman bilirdiniz ki, siz mədəniyyət... Yox, mən bilmirdim heç nə bilmirdim. Hələ axtarırsınız? Yox, 22 yaşım var, balaca. Hələ özünüzü axtarırsınız? Bəli. Mən sadəcə universiteti bitirdim, indi gərək masters eləyim, masters getdim elədim. Getdim, yaxşı universitetə girdim, orada oxudum onu, amma gördüm ki, fəlsəfə çox maraqlı bir şeydir, həmən o sosial şeyinə görə. Amma sonra mən qaldım iqtisadiyyat yolunda, getdim bankda işlədim bir neçə il. Hətta bank da olub həyatınızda. Bəli. Amma o ona görə olub ki, məncə mən oradan çox şey öyrəndim. Həm də ki, həyatımın ən gözəl belə cavanlıq illərini orada keçirdim. Amma mən Londonda yaşayırdım və Londondan getmək istəmirdim əlbəttə ki. Və magistraturanı qutaranda iş tapmasan, qayıdırsan Bakıya. Söhbəti çıxdı. Mən də dedim ki, mən taparam, məni qoyun. Və iş də tapılıb, mən də getdim universitetdə, tam все дороги ведут в Рим. LSE-yə gedən uşaq обязательно gedib bankda işləyəcək. Fərqi yoxdur, sən orada nəyi öyrənirsən. Mən getdim bankda işlədim, amma bir 3-4 il sonra gördüm ki, yox da mənim canım çox sıxılır. Amma əslində bankda daşı olanda mən hobi kimi incəsənətə çox meyl edirdik. Bəli, orada bilirsiniz ki, biz burada indi istəyirik Yaradda bunu eləyək. Niyə görə? Bizdə belə Yarad Akademi deyilən bir şey var. Harada ki, biz hər semestr üzrə axşamlar leksiya keçiririk. İncəsənətin bəzi. Niyə görə biz bunu eləyirik? Çünki bu fərqli insanları birlikdə gətirir bu incəsənəti öyrənmək üçün. Və mən də belə eləyirdim Londonda, kurslara gedirdim. Central St. Martin kurs keçirirdi, Christie's kurs keçirirdi. Axşamlar işdən sonra qaçırdım, daha fotoqrafiya kurslarını keçirdim. Amma görürdüm ki, əlimdən mən tənbələm biraz. Belə əlimdən heç nə deyim, məndən qədər sənətkar çıxmaz məndən. Ona görə mən də gedirdim. Biz o vaxt deyirdik ki, quarter life crisis. Yəni ki, midlife crisis yox, quarter life. Quarter, Azərbaycan 4/1-də krizis keçirirsən ki, 25-26 yaşındasan, ay Allah, nə edeyim həyatımdan? Yəqin ki, onda o üzdən fikrini dəyişmək normaldır kimi layihələr meydana çıxır. Bəli, məncə əslində biz fikirlərimizi həmişə geniş saxlamalıyıq, açıq saxlamalıyıq. Açıq düşüncə məsələsi həm də özümdə çox var. Mən sevirəm bu cəhəti insanlarda. Niyə görə ki? Çünki məncə biz bir şeydən çox fiksasiya eləsək, bu belə olmalıdır, belə olmalıdır, belə olmalıdır desək, biz dünyanı görməyə də bilərik. Amma əslində, əgər gözümüzü açıq tutsaq, hər məsələyə fərqli perspektivlər var
və hələ fəlsəfə podxodu da ondadır ki, bir yanaşma həmişə düzgün olmaya bilər. Biz hər məsələyə fərqli yerlərdən baxa bilərik, fərqli cəhətlərini görə bilərik və ona görə də bizim dünya görüşümüz daha complete, daha bütöv olur. Yəni o yüzden fikrini dəyişməkdir. Fikrini dəyişmək normaldır layihəsi, sırf sizin layihədir. Bəli, bu sırf mənim layihəmdir, amma elə oldu ki, bəzi sənətkarlar da belə fikirləşirlər və ona görə o sərginin adı belə əmələ gəldi. O zaman belə bir sual verim sizə. Ən maraqlı hansı obraz olub avatarınızda? Ən maraqlı obraz və əslində biz bunu çox fikirləşmişik. Biz fikirləşmişik ki, bizim cəmiyyət bunu necə qəbul edə bilər, amma əla da qəbul elədi, həm də çox xoşlarına da gəldi. Lu Yang, Kitaylı bir gənc bir qız sənətçidir. O elə bir superhero əmələ fikirləşib. Qəhrəman. Onun belə super qəhrəmanı var. Onun adı Uterus Man-dır. Uterus Man, это как Superman, то есть, как сказать, как будет матка на азərbaycanском, ты знаешь? Biabırçılıqdır, bilmirik biz bu sözləri. Mən də bilmirəm. Nə, görürsünüz, ura, mən tək deyiləm bu dünyada. Matka Azərbaycan dilində. Evet, qonu qədər matka adam. Matka adam, okey. Mən əslində bunu bilməliyəm, amma yaxşı. Mən bilmirəm. Və onun bütün super gücü bu qadınların reproduktiv orqanlarına məxsus cəhətlərdən ibarətdir, güclərdən ibarətdir. Okay. Bütün güclər bundandır. Bütün güclər və o özü də biraz matkaya oxşuyur, onun kostyumu da biraz. Və o onu o qədər populyarlaşıb onun barədə və bilirsiniz belə Kitayda, Yaponiyada, uzaq şərqdə bu personajlar, superheroylar anime, hə? Və onlar çox populyardır və onlar bu virtuallıqla çox onların həyatı ilə yaşayırlar. Onlara baxırlar, biz aktyorlara baxırıq, onlar da animeyə baxıb anime kimi olmaq istəyirlər. Ona görə o necə belə böyük posterlar yaradıb onunla. Sonra özü geyinib belə superhero kimi gedib fotosessiya ilə, fotoqrafiya, performance kimi çıxırdı şəhərə. Yaponiya daha çox, yəni əməliyyat xəstədirlər. Və o belə performance artistdir özü də, yəni ki o özünü belə superhero görüb. Və sonra da belə video game də yaradıb. Və biz burada bu video game'i qoymuşuq ki, bu Uterus Man necə müxtəlif mərhələləri keçir. Например, rakovi kletkaları öldürür, sonra nə bilim qan atır. Yəni, o zaman müsbət qəhrəmandır. Bəli, yox, müsbət qəhrəmandır. Amma biz fikirləşirik, həm də ki videoda hazırlayıb, belə anime kimi, animasiya. Biz fikirləşirdik ki, biraz bəlkə bizim üçün çox forward gələr, yəni ki, Şəhər Görkəsi 2018 onu biraz qəbul eləmək biraz çətindir, amma o qədər bu maraqlı bir şeydir. Video game belə konsol, arcade game kimi idi, arkada maşını kimi. Bəli. Bizdə inanırsınız, burada очередь dayanmışdı, belə gənc oğlanlar istəyirdilər joysticklərlə oynasın. Amma gözəldir ki, o belə tabu, əslində çox natural olan, amma cəmiyyətdə tabu olan bütün bu sədləri, qadınlara aid olan şeyləri, bəli, elə bir ki, bizə oynamağa verir və oynayınca da görürük ki, burada heç bir belə şey yoxdur. Normaldır, heç bir problem yoxdur. Hal-hazırda Londonda yaşayırsınız? Yox, mən hal-hazırda Bakıdayım. Yaradda görmürsünüz hər gün işlər aparırıq. Yox, mən 2 ildir full time Bakıdayım. O daha çox Londonu sevirsiniz? Yox, sevirəm. Sevmək çox başqa bir şeydir. Sevmək... Okey, belə də. Yəni, mamanı çox sevirsən, ya papanı da, onu da soruş. Okey, belə bir sual verək. Gəzməyə sevdiyiniz yerlər daha çox Londondadır, Bakıda? Əlbəttə ki, Londondadır. Amma hər kəsin gəzməyə sevdiyi yer çoxdur Londonda, çünki orada ümumiyyətlə yer çoxdur. Amma yaxşı, Londonu mən əslində çox sevirəm, çünki mənim bütün elə bir ki, əmələ gəlməm orada baş verib. Bütün sizin şəxsiyyət kimi formalaşmağınız Londonda baş gəlir. Bəli. Papanı daha çox sevirsən, mamanı daha çox sevirsən sual verdi. Okey, mən sualı biraz başqa cür verim. Papa daha çox avtoritetli sizin üçün, mama? Hər ikisini bilirsiniz, məncə mən özümü çox şanslı hesab eləyirəm. Bu düzdür, mən yəni ki, hər ikisilə də mən dostam. Mən tək uşağam ailədə. Mən də. Amma mən, yəni ki,
mən dostluq ən çox onlarla eləmişəm və onlar məndən həmişə böyük adam, yəni ki, dost kimi yanaşmışdılar. Çox Ona vacib görə bir bu məsələdir. yaxşı bir şeydir. İndi də onu saxlamışıq ailəmizdə. İndiyə kimi dostsuz. İndiyə kimi dostluq. Amma əlbəttə ki, bəzi məqamlarda anam nəsə qoymurdu, qaçırdım papanın yanına. Bəzi məqamlarda da papa nəsə qoymurdu, qaçırdım. Ana daha çox deyirdi ki, kitab oxu, o deyirdi ki, evə biraz tez gəl, şurada belə. Yaxşı mənada, yəni bilmişsiniz ki, hansı vəziyyətdə kimdən daha çox istifadə eləmək lazımdır. Bəli. Okey, son sual. Elə bir sualı həmişə gözləmişsiniz ki, ona cavab verəsiniz. Amma o sualı heç vaxt sizə verməyiblər. Var elə bir sual. Bəli, var əslində. Hansı sualdır o sual? Əgər siz hər şeylə dənəyə bilsəydiniz, o nə olardı? Yəni ki, dənəmək... Hər şeyi bacara bilsəydiniz. Hər şey bacara bilsək, yox. Siz dediyiniz kimi, insan həyatında gərək hər şey dənəyə bilsin hər şeyin, və okey. siz nə istərdiniz ki, sizə qismət olsun onu dənəmək. Okey. Nədir o? Məncə o, mən fikirləşim ki, bəlkə qismət ola bilər. İndi mən fikirləşim ki, bəlkə doğrudan da bu reallıq ola bilər. Sadəcə bir rüya kimi yox, amma mən kosmosa getməyi çox istərdim. Məncə belə bizim yerdən ayrılmaq və gedib başqa yerləri görmək, planetaları, ulduzları, orada həyat var, yoxdur, nə bilim. Bunu çox görmək istəyirəm. Yox, məncə, я надеюсь, что мне в этой жизни получится полететь в космос. Как putешествие. Yəqin ki, bundan sonra bir çox jurnalistlər sizə kosmos barədə sual verəcəklər. Əsas sual üçün böyle keçən ödə adımda qaldı. 60-cı, 70-ci illərdə danışdı Tofiq Kəzimov. O məsələn, o dövrün rəssamlarından bugün bir 48 il keçib üstündən xatırlayırıq. Sizcə bugünkü olan rəssamlardan 20-30 il sonra kimi xatırlayacaqlar? Bilirsiniz, bu çox gəlir sualdır əslində. Niyə görə? Çünki ancaq time will tell da, время покажет, vaxt göstərər. Yəni ki, bunu indiki gözlə baxanda gələcəyə belə bir ki, proyeksiya eləmək çox çətin olur. Çünki bilmək olmur, kim yaxşı yadda qalacaq, kim yox. Amma bugün sərhədləri sınayan elə bil ki, bizim sənətkarların bir-iki dənəsini deyə bilərəm. Birisi Faiq Əhməddir, təzə bir şey yaradıb və mənim nəyə görə ondan çox xoşum gəlir onun işlərindən. Əlbəttə ki, biz dostuq, amma işlərindən barədə danışıram. Onlar həmişə o öz bu xalçalarını biraz da gəlişdirir. Əvvəlcə ancaq onlar şeydədirlər, divarın üstündə. Sonra bir də görürsən yerə çıxırlar, divara qalxırlar. 3D, пространство начинают распространяться. Faiq Əhməd bütün qədim estetikamızı, çalarlarımızı bugün müasir sənətdə əməlli başlı göstərə bilir. Bəli, və onun xaricdə uğuru hələ ondan asılıdır. Çünki xaricdəki adam bəlkə bilmir əsl xalça necə görsənməlidir. Əsl, bilirsiniz, belə bizim tradisional, ənənəvi şeyləri bəlkə bilməyə də bilər. Amma görür ki, yaxşı şeydir. Çünki universal elə bir ki, dil daşıyır. Eyni üslubu Faiq Əhməd davam edəcək. Məncə, mən də nə deyirəm ki, bu öz üslubunu, öz fişkasını tapıb, amma həmişə qalmır o fişkada. Bu öz üslubunu həmişə dəyişdirir. Nəyisə gəlişdirir, təzə bir şey qatır ona, həcmi ya dəyişir, ya forması, ya nəyi və yəni ki, onun hər bir ekspozisiyasında təzə bir şey görmək olar. Amma yenə də köydə adət ənənəmizdə. Amma yenə də öz üslubuna elə bir ki, sadiq qalır. Sonra indi bizdə videoda işləyən bir neçə dənə bizim yaxşı sənətkarlarımız var. Onlardan biri Zamir Süleymanovdur. Zamiri mən birinci dəfə onun işlərini görəndə, o lap cavan idi. Mən də təzə-təzə Bakıda işləməyə başlamışam. Daha vəbşə işləməmişəm. Onun ilk videoları çox xoşuma gəlib. İndi bir də görürsən ki, o gedib çıxıb Reşks Akademi Amsterdamda 2 illik kurs keçir və o çox ekskluziv bir kursdur. Dünyanın ən irəlidə gedən gənc sənətkarları orada olar da konkurs çox çətindir. Mənə hətta oradan bir dənə sənətçi Mike Nelson, İngilis sənətçisidir, çox belə görkəmli. Biz onunla işləmişik keçmişdə. Mənə zəng eləyib ki, deyib ki, o jüridədir, həm də ki, orada dərs deyir. Zəng eləyib deyib ki, biz Azərbaycandan bir dənə oğlan almışıq, gələn ildən başlayır.
Deyir, bir dənə adı yadımdan çıxıb, amma mən bilmirəm kimdir. Adı yadımda deyil, amma bir Azərbaycanlı bir oğlan. Mənim başımı sındıram ki, kim ola bilər, ora düşüb. Sonra Zaymir mənə deyəndə ki, mən orada olacağam. Mən belə çox xoşuma gəldi bu məsələ. Baxaq indi o nə yaradacaq orada. Ümumiyyətlə, incəsənət sahəsində Gedək o tərəfə. atanız Əbülfəz müəllimlə hansısa fikir ayrılıqlarımız olur? Əlbəttə olur. Fikir ayrılıqları məncə çox yaxşı bir şeydir və vacib bir şeydir. Çünki onlar diskussiya yaradır və bəzən mən ondan razılaşıram, bəzən o məndən, bəzən də razılaşmırıq. Bəzən kompromis olmur. Bəzən kompromis olmur. Amma məncə o çox yaxşı bir şeydir, çünki diskussiya zdorova общение. İnkişaf elətdirir. Bəli, fikirləri inkişaf elətdirir. Da dünya baxışını inkişaf elətdirir. Yəni amma bu çox yəni ki pokoleniya məsələsidir. Elə olur ki, o mənə deyir ki, bu nədir? Например, biz hardasa xaricdə, sərgidə ya da nəsə mən onları göstərir ki, bu əla şeydir. Deyirlər ki, bu nədir? Zibildən düzəldiblər. Amma əgər sən bunun tarixini zadını danışanda bəlkə ola bilər, amma yenə razılaşmıram. Çünki sənətə baxanda adama gərək birdən təsir eləsin. Sən əgər birdən 10 dəqiqəlik mənə hekayə danışsan, o eyni şey deyil. Amma əslində mənim üçün contemporary art daha ondan asılıdır. Yəni hekayəsi çox mühümdür. Backgroundu başqadır və sən onu əgər nə vaxt ki başladığında öyrənəndə daha da çox xoşuma gəlir. Amma bizdən öncəki nəsil baxıb, görüb, həmən nəsə bir şey almaq istəyir. Yəni background olar çox maraqlı deyil. Yox, maraqlıdır, amma estetik təsir də olmalıdır. Amma contemporary artda çoxdan görürsən ki, estetika vəbşə sıfırdır, heç yoxdur. Ya da ki, nabarot, belə iyrəndirici, belə şeylər də çoxdur. Mənim onlardan xoşum gəlir özümə görə, amma bəzilərinin xoşu gəlmir. Və əlbəttə ki, mən də ondan çox şey öyrənirəm, çünki bəzən mən elə fikirləşirəm ki, bu çox şey əladır. O da mənə deyir ki, baxarsan, bu bir-iki günlük şeydir, düz də çıxır. Çünki əlbəttə ki, onun opıt, təcrübə, əlbəttə ki, yəni ki, nельзя сравнивать. Так, это наша площадка. Biraz burada instalasiya prosesi gedir, dəlixanadır. Siz yaratıb belə görməmişsiniz. Bu instalasiya nə barədədir? Çox maraqlı istoriyası var. Əslində biz həmişə çalışırıq ki, xarici sənətkarlarla işləyəndə ki, onlar Azərbaycanda nə isə tapsınlar ki, onların xoşlarına gəlsinlər və öz praktikaya onu tətbiq etsinlər. Burada indi o Norveçdəndir. Mən də ona danışmışam bunun Thor Heyerdahl hekayəsini. O da gedib onu research eləyib və belə dəli olub. Gedib Thor Heyerdahlın oğlu ilə oturub durub, bütün professorlarla Norveçdə, zətdə Qobustana gedib orada bütün arxivləri qaldırıb oxuyub. Çünki belə obsession kimi olub. Çünki niyə görə? Birincisi çox gözəl bir söhbətdir ki, Odin, Norse mitologiyanın ən birinci god. O Azar regionundan idi, hansı ki İrandan yuxarı türklərin olduğu yerin yanı. Bu da Thor Heyerdahl'da deyib ki, buradandır. Çünki bizim qalaüstü rəsmlərimiz İşte Skandinaviyada tapılan qallarda, zətdə rəsmlərə elə bir gəlir. Gəmilər də var, vikinglərin gəmilərinə oxşayan. Şimdi bu gəlib bu teoriyanı yaradıb. Əlbəttə ki, siyasi tərəfdən həm bunu alqışlayıb, istəyirlər ki, biraz çox olsun, həm də ki, 2000-ci illərdə idi. Amma scientifically bunu sübut eləyə bilməyib bunu heç vaxt və onu scientistlər, yəni naучно не смог он это. Это опровергли эту теорию несколько раз. Bunun adı Sleipner'dir. Sleipner nədir? Sleipner o Odin'in atıdır. Amma bəlkə atı da olmaya bilər. Çünki onlar deyiblər ki, onun 8 dənə ayağı var. Çünki belə tez gedib gəlir. Amma indi deyirlər ki, bu əslində at deyil, bu böyük bir gəmi idi. Hansında ki, 8 dənə nə bilim nəsə var idi. Ona görə dedilər ki, bu 8 dənə mifologiyada. İndi bizim bu installasiyamızda 8 dənə otaq var. 8 otaq. Və bu performativ bir şeydir. Əslində Pedro performativ skulpturalar yaradır. Və burada bizim
gənclərimiz olacaq, performers, onlar yəni ki, bütün gələn ada qonaqları onlara hekayə danışacaqlar, sonra aparıb onları götürəcəklər içəri. Sən oturacaqsan içəridə, orada 2 dənə yer var və bunları başlayacaqlar tərpətməyə və bu kinetik skulptura həm səs, həm işıqla belə çox gözəl bir instalyasiya və experience, как сказать? Təcrübə yaradacaq içəridə. Və o teksti götürüb bütün bu mifologiyalardan, öz həyatından, bir də Jorge Luis Borges'in Alef hekayəsindən, hamısını musiqi, Norveçin, Azərbaycan musiqisinin folkloru, hamısını eləyib belə, mix eləyib, soundtrack kimi, həm də ki belə nağıl kimi, həm də ki belə elə bir ki, çox gözəl bir şey olacaq. Bura hər yer qaranlıq olacaq. Çox teatral bir şey olacaq. Çünki həm də siz gələndə sizi adam qarşılayacaq. Deyəcək ki, gəlin, buyurun. Qapı bağlanacaq, girsən, gərək 10 dəqiqə orada qalasan. Bütün başdan ağa qədər hər şey izləyəsən. İzləyəsən, görəsən. Və mən Turk Xəyardolun nəsə bu hekayəsinə inanmaq istəyirəm ki, mən də istəyirəm. Amma indi əslində bu həm də ki, bunun narrativ deyirlər də, yəni ki, bu işin hekayəsi ondan ibarətdir ki, bu legendalar bizi insan eləyir. Həm də amma çox zaman onlar sübut olunmur və çox zaman onların ortasında belə giroy olur. Amma bu giroy qəhrəman çox zamanlar onun ətrafında olanların xatirəsini tutmur özündə. Yəni ki, tarix ancaq bir nəfəri xatırladır.